Ər arvaddan narazıdır, arvad getsin nə qədər namaz qılır qılsın qəbul deyil. Hey ibadət eləsin, gecə namazı, nə gündüz namazı, nə namazı qılır qılsın. Getsin öyrənsin o duaları filan, heç biri qəbul deyil. Fərqi yoxdur, kişiyə qadın bir-birinə zülm eləyibsə, onun əvəzində getsin məsciddə namaz qılmağa. Özü də bilirsiniz şeytan nə edəcək? O namaz bilirsiniz nə gözəl namaz olacaq. Evdə dava eləyib çıxıb gedir məscidə namaz qılır. Gözünün yaşı bəlkə dayanmayacaq. Hallı gözəl namaz qılacaq. Çünki şeytan nəzərini çəkir onun üzərindən. Nəzəri var axı onda, yəni azad buraxır. Get ibadət elə. Bilir axı indi vəzifəsi ibadət deyil. İndi sən məsciddə nə edirsən? Sənin yerin evdə idi. Gedib evdə razı salasan qarşı tərəf. Sənin ibadətin bu saat bu idi. Səni bu saat şeytan məscidə dəvət eləyib. Onun dəvəti ilə gəlmisən, oturmusan, hallı da gözəl namaz qılırsan. Yersiz ibadət buna deyirlər.